Mən Lüksemburg oyununa da baxdım və doğma Tof Bəhrəmə stadionunda Portuqaliyanın oyunumuza da baxdım. Lüksemburgda komandamız, mən belə fikirləşirəm ki, 3 xalla dönə bilərdi və komandamızın oyununu çox təqdirə layiq sayıram. Komandamızın bilirsiniz ki, baş məşqçi Avropa çempionu Bert Fox'dur və komandamızın səviyyəsi haqqında hamı, bu dəqiqə hamı deyə bilər ki, komandamızın səviyyəsi qalxıb və Portuqaliya ilə də oyunda komandamızda düzdür. Bəzi oyuncuların bacardıqlarını oynamaması və ilk öncə mən orada Rəşad Sadıqovun və Rasim Ramaldanovun oyunlarını vurğulayaram ki, çox yüksək səviyyədə oynadılar və qapçı Kamran Ağayevi. Hakim qərarlarına gəldikdə deyəndə hamı bütün milyonlarla Azərbaycanlılar, tamaşaçılar oyuna baxdı və hakimin orada Rauf Əliyevə verdiyi qırmızı kartı, şəxsən mən bir beynəlxalq dərəcəli futbol hakimi kimi, bu çox sərt qərar oldu. Siz düzdür, biz hakimlərin işini qiymətləndirmək düzgün gəlmir. Amma mənim fikrimcə həmin oyunda hesab 1-0-0 olduqda Rauf Əliyev qırmızı kart aldı və bu qırmızı kart komandamızın elə məqlub olmasına da səbəb oldu. Mənim fikrimcə düzdür, oyun qaydalarına görə hakimin qərarına ehtiraz və yaxud da ki, hər hansı bir qeyri-idman hərəkəti sarı vərəqə ilə cəzalandırılır. Amma mənim fikrimcə İngiliz hakim bizim Rauf Əliyevə o qırmızı kartı verməsəydi yaxşı olardı.